Türkçülüyün yaranması haqqında bizdə yetərli informasiyalar yoxdur. Yəni bizdə dediyim Azərbaycanda və Türkiyədə yetərli informasiyalar yoxdur. Bu informasiyalar çox zaman manipulyasiya olunur və həqiqətdən kənar danışılır. Amma türkçülüyün yaranmasında biz heç də türklərin özünün rolunun olmadığını, bunun əsasən Rusiyadan idarə edilən bir proses olduğunu görə bilərik. Bu gün mən o prosesdə əsas iştirakçılardan biri olmuş və əsas iştirakçı adlandıra bilərəm Moiz Çoxəndən, yəni sonrakı türkləşdirilmiş adı Muniz Tekinaldan danışmaq istəyirəm. Muniz Tekinal və ya Moiz Çoxən Yəhudi əsilli, lakin Rusiyaya casusluq edən türk agenti olubdur və bu agentin məqsədi türkçülüyü yaratmaq və bunu Rusiyaya yaxın etmək olubdur. Yəni müsəlmançılıqdan kənarlaşdırıb Rusiyaya yaxınlaşdırmaqdan ibarət olubdur. Onun adına və milliyyətinə görə, yəni Yəhudi olmasına görə çox zaman insanlar belə bir fərzi irəli ki, bu güya Yəhudilərə kömək etmək üçün edilib, amma burada heç bir Yəhudilərə köməkdən söhbət gedə bilməz. Bu insan ümumiyyətlə Yəhudi dövlətinin yaradılmasına qarşı olubdur. Həmçinin Yəhudilərin də assimilyasiya edilməsini, türkləşdirilməsini istəyibdir. Yəni burada Yəhudilərin xeyrinə heç bir iş görməyibdir. Amma bu insan sırf Rusların xeyrinə olacaq bir çox işlər görübdür və Muniz Tekinalın siyasi ideologiyasının və yazdığı kitabların necə də Rusiyanın Mərkəzi Asiya və Azərbaycanda apardığı siyasətlə paralel təşkil etdiyini də görə bilərsiniz. Misal üçün, onun Turan, 1914-cü ildə yazılmış Turan və türkləşdirmə, 1928-ci ildə yazılmış türkləşdirmə siyasəti eynən Rusiyanın türkləşdirmə və Turan qurma siyasətinə üst-üstə gəlir. Buna paralel olaraq, yəni Sovetlər Birliyi və Rusiyanın sonuna yaxın dağılması zamanı kəşfiyyatçı dəstələr eyni siyasəti yürüdür. Yəni onlar türkləşdirmə siyasəti yürüdürlər, daha sonra türk dövlətlərini yaradırlar və türkləşdirmə digər xalqlara assimilyasiya etməyə başlayırlar. Misal üçün, türkləşdirmə kitabında bu insan yazır ki, Türkiyədəki bir çox digər xalqları, türk olmayan xalqları türkləşdirmək lazımdır. Onlara aid mahnıları, nağılları və digər folklor nümunələrini də türklərin adına tərcümə etmək, türklərin adına yazmaq lazımdır. Biz eyni ssenarini həm Azərbaycan, həm də Mərkəzi Asiyadakı ölkələrdə görə bilərik. Yəni Azərbaycan və Mərkəzi Asiyadakı ölkələrdə digər xalqlar, türk olmayan xalqların hamısını türkləşdirməyə başlayırlar. Onlara aid folklor nümunələrini də türk folklor nümunəsi kimi təqdim edirlər. Bunu tərcümə edirlər və sonra da göstərməyə çalışırlar ki, güya bunlar türk folklor nümunəsidir. Həmçinin biz daha sonra da burada oxşarlıqların çox olduğunu görə bilərik. Misal üçün, Turan ideyasında eynən Sovetlər Birliyi hansı respublikalar yaratmaq istəyirdisə, 1914-cü ildə Moiz Çoxən eyni ölkələrdən danışır. Yəni burada hansı cür ölkələr ola bilər, burada hansı cür region ola bilər. Halbuki 1914-cü ildə Sovetlər Birliyi yox idi və bu Rus kəşfiyyatına xidmət edirdi və artıq Rusiyanın düşüncəsini təbliğ etməyə başlamışdı. Və Sovetlər Birliyində əslində biz görürük ki, bu Sovetlər Birliyi əslində Rusiya çarlığının yeritdiyi siyasəti yeridilmiş. Və eyni ölkələr, eyni mədəni cəryanlar Sovetlər Birliyində yaranmağa başlayır. Hətta artıqlaması ilə, yəni bunlar Yakutiya filana gedib çıxırlar, daha artıqlaması ilə baş verir. Və burada məqsəd nə idi? Yəni mənə çox sual verilir ki, yaxşı, yəni Rusiya türkləri niyə maliyyələşdirsin, niyə belə işlər görsün? Maraqlı sualdır və bunun çətin cavabı da yox idi. Baxın, bunu daha əvvəldə mən demişəm. Baxın, Rusiya Osmanlını dağıtdı və əvəzində Şərqi Avropa əlinə keçdi. Türkiyə ilə yaxınlaşdı, yəni özü yaratdığı ölkə ilə yaxın olmağa başladı. Bunu Britaniyanı vurub çıxartdı
Anadoludan və geniş ərazilər genişləndi. Özü Şərqi Avropanı daha sonra götürdü. Kommunist ideologiyası altında, solçu ideologiyalar altında. Həmçinin türklərdən istifadə edib İranı dağıtmağa cəhd göstərdi. İran dağılmadı, amma zəiflədi və orada da Azərbaycanı və Mərkəzi Asiyanı ələ keçirdi. Həmçinin türkçülük vasitəsilə Çinə də qarşı da planlar qurulmuşdu. Lakin Çin kommunist olduğuna görə artıq Rusiyanın maraqlarına xidmət etdiyinə görə artıq onlara dəymədilər. Yəni hardan baxsaz, Ruslar türklərdən bir silah kimi istifadə edib. Yəni istifadə edib atıblar qırağa. Ruslar türklər vasitəsilə İranı zəiflədib, Osmanlını dağıdıb və Mərkəzi Asiya Azərbaycanı tamamilə öz əlinə keçirib, Qafqazı belə deyim, öz əlinə keçirib. Amma Anadoluya da nüfuz etmə imkanları yaradıbdı. Yəni bu əsas Rus məqsədi idi. Rusiyanın həm Çarlığın, həm də Sovetlər Birliyinin əsas məqsədləri bundan ibarət idi ki, türkçülük qurmaqla bu əraziləri ələ keçirsinlər və türklərin belə deyək, radikallığını yaymaqla böyük imperiyaları dağıtsınlar. Bu əsl xəttdir və bunu tarixdə də görə bilərsiniz. Yenə deyirəm, yəni bunu fərzi olaraq qəbul eləyin, bunu nə bilim konspirasiya olaraq qəbul edin, özünüz bilərsiniz. Amma ortada olan faktlar var. Faktlar nədir? Osmanlı dağıldı, bunlar Türkiyəyə nüfuz etdi və Şərqi Avropanı ələ keçirdi. İranı zəiflətdilər və Mərkəzi Asiya və Qafqazı ələ keçirdilər. Bu faktdır, bunu dana bilməzsiniz. Yəni bunu mənim düşüncəmə nədirsəz də bu faktları dana bilməzsiniz ki, türklər ruslar üçün bir prezervativ rolunu oynayıblar. Yəni istifadə ediblər, atıblar qırağa. İndi də elədir. Yəni indi elə bilirsiniz dəyişibdir siyasət. Xeyr, dəyişməyib. Bu siyasət davam edir. Yenə də Rusiya bunu özünə qarşı göstərir ki, bu Türk birliyi falan özünə qarşıdır. Amma real siyasətdə biz bunun heç birini görmürük. Yəni real siyasətdə türklərin Rusiyaya ziyan verdiyini, onlara qarşı nəsə iş gördüyünü biz heç zaman görməmişik. Əksinə onlara xeyir verirlər. Quru sözdə çox danışa bilərlər. Amma real siyasətdə türklər həmişə Rusiyanın qulluğunda durmuş bir qul dövlətlərdir. Və bu danılmaz bir faktdır.